3 il əvvəl bugün vətən müharibəsi zamanı Gəncə şəhəri sonuncu dəfə raket atəşinə tutuldu. Gəncə yenidən gecə saatlarında mülki insanların yatdığı zaman ballistik raketlərlə hədəfə alındı. Ermənistanın bu addımı daha ağır nəticələrə gətirib çıxardı. 17 oktyabra qədər Gəncə daha 4 dəfə ballistik raketlərlə hədəf alınıb. Amma düşmənin sonuncu təxribatı daha ağır olub. Cəbhə bölgəsindən 100 kilometr uzaqlıqda olan günahsız insanlar amansızcasına öldürüldü. Həmin gecə Əskərovlar ailəsi 5 üzvünü itirdi. Teymur Əskərov o dəhşətləri indiki kimi xatırladığını deyir. Elə dizim yerə qoyub başladım əlimdən qazanda. Rəhmətini yar çıxartdım. O da mənim bazım var. Sudaba, onun kızıdır. Birinci onu çıxartdım. O deyir ki, düşmənin vurduğu yaralar nə qədər dərin olsa da, bugün yaxınlarının intiqamı alınıb. Gəncəni bombalamaq əmri verənlər indi Azərbaycan həbsxanasındadır. Nəinki Artunyanov. Onların əlaltılar da tutulubdu. Rusiyadan gəlmişdim, Milyoner Ardanyan. O da tutulubdu. Erməni terroru nəticəsində Ramiz Qəhrəmanov da yaxınlarını itirib. Həmin gecə onun ailəsindən qızı və üç nəvəsi şəhid olub. Mən bax bu evimin ikinci mərtəbəsində yatırdım. Onlar da raket düşən yerdə yatırdılar. Onlar da deməli birisindən, nətər deyim, ana baladan da bir-birinə istəkli olurlar. Qızım, üç nəvəm. Statistikaya görə oktyabrın 17-sində atılan ballistik raket zərbəsi nəticəsində 15 nəfər həlak olub, 60-a yaxın insan yaralanıb. Mülki şəhidlərin 4-ü uşaq, 6-sı qadın idi. İlham Məmmədov, Nüşabə Hidayət qızı, Space Xəbər Gəncə.